Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xaricə getmədən onlayn təhsil alıb diplomunuzun Azərbaycanda tanınacağını düşünürsünüzsə, sizə pis bir xəbərim var. Bununla bağlı Təhsildə Keyfiyyətə Təminat Agentliyi vətəndaşlara xəbərdarlıq edib. Agentliyin məlumatına görə son vaxtlar bəzi təhsil şirkətləri və özünü təhsil eksperti kimi təqdim edən şəxslər xarici universitetlərə getmədən onlayn təhsil almağın və diplomların Azərbaycanda tanınacağının mümkün olduğunu iddia edirlər. Təhsildə Keyfiyyətə Təminat Agentliyi isə bu cür vədlərə aldanmamağı tövsiyə edir. Qurum bildirir ki, xarici diplomların tanınması yalnız qanunvericilikdə nəzərdə tutulan şərtlər ödənildikdə mümkündür. Bunun üçün tələbə təhsil aldığı ölkədə müəyyən müddət fiziki olaraq olmalı və təhsilin əsas hissəsini ənənəvi təhsil formasında almalıdır. Qaydalara əsasən əyani təhsil alanlar hər tədris ili ərzində ən azı 4 ay, ümumilikdə 21 ay təhsil aldıqları ölkədə olmalıdırlar. Qiyabi təhsil alanların isə hər tədris ili ərzində ən azı 25 gün həmin ölkədə olması tələb edilir və bu müddət tədris dövrünə təsadüf etməlidir. Agentlik vurğulayıb ki, xaricdə təhsil və diplomların tanınması ilə bağlı heç bir şirkət və ya şəxslə əməkdaşlıq etmir və onların verdiyi vədlərə görə məsuliyyət daşımır. Həmçinin xaricdə ali təhsil almağı planlaşdıran vətəndaşların seçim etməzdən əvvəl diplomların tanınması qaydaları ilə mütləq tanış olmaqları da tövsiyə edilir.